Xoş gördük, Az Vision təhlil proqramına baxırsınız. Üzərində dayanacağımız əsas mövzular bunlardır. 4 il sonraki 44 günün 4 günlük düşeyimi. Aprel döyüşləri müasir tariximizdə nələri dəyişdi? Növbəti vacib mərhələ Moskva-Bakı-İrəvan üçbucağında hansı məsələnin müzakirəsi gedir? İşimiz mənasız idi. Minsk qrupunun Amerikalı keçmiş həmsədrinin qəfil etirafının səbəbi nədir? Aprel ayının ilk verilişində görüşürük. Aprel kəlməsinin Azərbaycan dilindəki ömrü iki mərhələdən keçib 2016-cı ilə qədər və sonra. 5 ildir ki, aprel deyən kimi hamının yadına dərhal və ilk növbədə aprel döyüşləri düşür. Nədir aprel döyüşlərini bu qədər önəmli edən? 5 il əvvəl bu günlərdə, bu saatlarda hamımız nəfəsimizi qısıb həyəcanla cəbhədən gələn xəbərləri gözləyirdik. Xalq olaraq bir nəfər kimi müasir tariximizin böyük şərəfli günlərini yaşayırdıq. 22 ildən sonra yenidən ilk dəfə torpağı uğrunda savaşan ordunun xalqına, ordu xalqa çevrilmişdik. İlk dəfə olaraq məğlubiyyətin psixoloji yükü çiynimizdən götürüldü. Alnımızdakı məğlub damğası şəhid qanı ilə yularaq təmizləndi. Biz döyüş meydanında gördük ki, torpağın uğrunda axıdılan qan xalqın üzünü qızartmır, ağardır. Ümumiyyətlə, vətən müharibəmizə qədər Azərbaycan xalqının savaşmaq əzmini emosional baxımdan alovlandıran üç böyük hadisə olub. Bunlardan birincisi Mübariz İbrahimovun əfsanəvi igidliyi və şəhadətidir. İkincisi aprel döyüşləri, üçüncüsü Tovuz hadisələri. Amma siyasi, geosiyasi və hərbi baxımlardan vətən müharibəsinə qədərki ən böyük hadisə şübhəsiz aprel döyüşləridir. Məhz həmin 4 gün, 4 il sonrakı 44 günün rüşeymi idi. Aprel döyüşləri 22 ildən sonra ilk dəfə Azərbaycan xalqına qələbənin və torpaqların işğaldan azad etmənin qürurunu yaşatdı. Məhz buna görə, sonrakı bir neçə ildə Cəbrayıl rayonunun Lələtəpə yüksəkliyi və Cocuq Mərcanlı kəndi hamı üçün az qala pirə, müqəddəs məkana dönmüşdü. Çünki 22 ildən sonra Cocuq Mərcanlı ilə Tərtərin Seysulan kəndləri azad edilən ilk yaşayış məntəqələri oldular. Onlardan başqa Talış ətrafındakı yüksəkliklər Gülüstana, Qazaxlara və Suqovşana gedən yollar nəzarətə götürülmüşdü. Ümumilikdə 2000 hektar ərazi azad edilsə də, Ermənistan tərəfi bunun 800 hektar olduğunu və heç bir strateji əhəmiyyət daşımadığını iddia edirdi. Halbuki 4 il sonra vətən müharibəsi zamanı məhz həmin mövqələrin bizdə olmasının ordumuza böyük faydası dəymişdi. Maraqlıdır ki, təmas xəttinin 257 kilometrlik hissəsində gedən döyüşlər başlayanda Azərbaycan və Ermənistanın prezidentləri ölkədə deyildilər. Birləşmiş Ştatlarda keçirilən nüvə təhlükəsizliyi samitindən qayıdırdılar. 4 gün davam edən döyüşlər aprelin 5-də iki ölkənin baş qərargah rəislərinin Moskva görüşünün nəticələrinə əsasən aprelin 5-i saat 12-də dayandırılır. 4 gün davam edən döyüşlərin gedişində Azərbaycan Silahlı Qüvvələri 89 şəhid verdi, bir helikopterimiz vuruldu və bir tankımız mina partlayışı zamanı sıradan çıxdı. Əvəzində ermənilərin 320 əskəri öldürüldü, 500-dən artıq əskər yaralandı, 30 tankları, 15-ədək artilleriya və mühəndis qurğuları məhv edildi. Amma ermənilər o vaxtı saxtakarlıq edərək rəqəmləri düzgün göstərmirdilər. Vətən müharibəsində geniş tətbiq edilən harop puaları ilə biz ilk dəfə aprel döyüşlərində tanış olmuşduq, amma o zaman bu texnikadan çox az, güman ki, əsasən sınaq məqsədi ilə istifadə olunmuşdu. Aprel döyüşləri bütün dünyaya göstərdi ki, Qarabağ münaqişəsi əsla donmuş münaqişə yox, potensial qaynar nöqtədir. O, Azərbaycan cəmiyyətində torpaqlarımızı qaytarmaq uğrunda vətən müharibəsinə böyük sosial sifarişin olduğunu gözlərin önünə sərdi. İlk dəfə məhz həmin günlərdə bu reallıq ortaya çıxdı ki, Azərbaycan xalqı müharibənin davam etməsindən yox, dayanmasından qorxur. Ölkə özünün yeni ordusunu, yeni nəsil əskərini, zabitini gördü, tanıdı, sevdi, fəxr etdi. Bəlli oldu ki, bəli, yeni nəsil gəlib, amma onlar da ən azı ataları qədər, bəlkə hətta daha çox bu torpaq uğrunda sevə-sevə, toya bayrama gedircəsinə, ölümə getməyə hazırdılar. 22 ildən sonra Azərbaycanda torpaq uğrunda övladlarını şəhid vermək və başını dik tutaraq şəhid qarşılamaq ənənəsi bərpa olundu. Aprel döyüşləri özündən 4 il sonra gələcək vətən müharibəmizdəki igidlərin, mənəvi böyük qardaşına çevrilən qəhrəmanların
yeni və parlaq nəslini ortaya qoydu. Məhz onlar 22 ildən sonra göstərdilər ki, atəşkəs dövründə necə qəhrəmanlar yetişib. Gəlin onların bəzilərini bir daha xatırlayaq. Aprel döyüşlərindən sonra milli qəhrəmanlarımızın sayı 3 nəfər də artdı. 7 hərbçimiz Azərbaycan bayrağı, 19-u vətən uğrunda, 43 nəfər igidliyə görə, 45 nəfər hərbi xidmətlərə görə medalları ilə təltif olundu. Bu rəqəmlər Azərbaycan əskərinin 4 günlük müharibədə hansı şücaəti göstərdiyinin əyani mənzərəsini yaradır. Həmin döyüşlərdə şəhid olanların çoxu xalqın sevimlisinə, adları dillərdə əzbərə çevrildi. Məsələn, kəşfiyyat komandiri polkovnik Vüqar Yusifov və Murov Qartalı ləqəbli polkovnik leytinant Raquf Orucovu kim tanımır ki? Onlar 18 nəfərlik dəstə ilə düşmənin 50 xüsusi təyinatlısını və tankını məhv etmək üçün ağlasığmaz igidlər göstərmişdilər. Və yaxud şəhid mayorumuz pilot Təbriz Musazadənin adını eşitməyən mi var? Bəs milli qəhrəman Murad Mirzəyevin? Döyüş meydanında yaralanan mayor təsəvvür edin ki, əskərlərin onu güllə altından çıxarılmasına imkan vermir və yaralı gizri aparmalarını əmr edir. Sonra da əsir düşməmək üçün əlində qumbara düşməni gözləyərkən canını tapşırır. Bu, milli qəhrəman Samid İmanovdur. Onlarla qəhrəman eyni zamanda həm onlarla igidlik hekayəsi, həm də onlarla ailə dramı deməkdir. Baş leytinant Ziya Həsənovun apreldə şəhadətindən sonra iyunda dünyaya gələn qızına atasının arzusu ilə Yağmur adının qoyulması kimi. Biz aprel şəhidlərinin çoxunun özlərini də, həyat yoldaşlarını da, uşaqlarını da öz doğmalarımız kimi tanıyır və sevirik. Onların yeri bir başqadır. Çünki 22 ildən sonra ilk dəfə məhz onlar bizə eyni zamanda həm qələbə sevincini, həm də şəhid vermək acısını yaşatmaqla gələcək səfərə hazırladılar. Qələbə yolunun ilk yolçuları idilər onlar. Belə bir ifadə var, tarixi yenidən yazmaq. Onun nə olduğunu biz hazırda görürük. İndiyə qədər hər ilin 3 aprelində biz Kəlbəcərin işğalından danışardıq. İndi isə heç o mövzuya toxunmadan aprel döyüşlərindən danışırıq. O sadə səbəbə görə ki, Kəlbəcər artıq azaddır, Azərbaycandır. Bax, budur tarixin dəyişməsi, yeni tarix yazmaq. Yazılan bu yeni tarixin ilk sətri idi aprel döyüşləri. Aprel döyüşləri bizim şanlı tarixi qələbəmizdir. Azərbaycan əskərinin qələbəsidir, Azərbaycan dövlətinin qələbəsidir. Bir də sübut etdik ki, heç vaxt Azərbaycan indiki vəziyyətlə barışmayacaq və öz ərazi bütövlüyünü bərpa edəcəkdir. Aprel döyüşlərindən danışarkən bir məqamı mütləq qeyd etmək lazımdır. İstər o vaxt, istərsə də Tovuz hadisələri zamanı Azərbaycan həmin dövrdə mövcud olan hərbi gücünün çox cüzi bir hissəsini düşmənə göstərmişdi. Əgər 2020-ci ilin sentyabrında biz elə savaş başlayan kimi bircə günə ermənilərin müdafiə xəttini yararaq bir neçə kəndi qaytara bilmişdiksə, təbii ki, 2016-cı ilin aprelində istər Lələtəpədən, istərsə də Talışdan xeyli uzağa gedə bilərdik. Amma getməmişdik. Burada iki məqsəd var idi. Bir tərəfdən düşmənin real gücünü real döyüş şəraitində yoxlamaq, ikincisi, özümüzün gerçək gücümüzlə bağlı onu çaşqınlığa salmaq. Bu aldadıcı taktika özünü doğrultmuş aprel döyüşlərindən sonra Ermənistanda belə qənaət hasil olmuşdu ki, Azərbaycan ondan bir qədər üstün olsa da çox da güclü deyil və yeni müharibə başlasa bizə yenə də qalib gələ bilərlər. Sonradan Ermənistanın müdafiə naziri David Tonayan erməni axmaqlığına xas yekəxanalıqla yeni ərazilər uğrunda yeni müharibədən danışanda məhz aprel döyüşlərinin təhlilinə əsaslanırdı. Paşinyan məhz buna görə ətrafdakı 7 rayonda artsaq deyib danışıqlardan imtina edirdi. Onlar düşünürdülər ki, bir azca da güclənsələr, aprel döyüşlərində gördükləri orduya qalib gəlmək mümkündür. Amma zavallı çox bilmiş quşlar dimdiklərindən tora necə düşdüklərini anlamayaraq, Azərbaycanın yalnız onlara göstərmək istədiyini gördüklərini başa düşməmişdilər. Azərbaycan isə gücünü o şəkildə göstərmişdi ki, Ermənistan öz işğalçı xislətinə məğlub olaraq yeni müharibə haqqında fikirləşsin. Belə də oldu. Bu parlaq taktika işlədi. 2016-cı ildə də Azərbaycan ordusunda pilotsuz uçan aparatlar vardı, amma bir neçə istisna ilə praktik olaraq tətbiq edilməmişdilər. Biz öz əsas kozırlarımızı böyük oyun üçün saxlamışdıq. Ermənilər bunu başa düşməyərək
2016-cı ildən sonra silahlanmanı səhv istiqamətdə apardılar. Onlar əsasən yaylım atəşi sistemləri, yerüstü ağır texnika, qırıcı bombardmançı təyyarələr və hava hücumundan müdafiə sistemləri almağa güc verdilər ki, məqamı çatanda Azərbaycan ordusu pilotsuz uçan aparatların vasitəsilə onları sözün həqiqi mənasında dənlədi. Məhz aprel döyüşlərindən sonra Ermənistanın müdafiə naziri başda olmaqla bir çox yüksək vəzifəli hərbçilər öz vəzifələrindən kənarlaşdırıldılar. Amma ən əsası bu döyüşlər Ermənistanda Qarabağ klanının mövqeyinin sarsılmasına, son nəticədə Kaçaryan-Sarkisyan hakimiyyətinin devrilməsinə səbəb oldu. 2018-ci ilin aprelində Paşinyanın çevriliş eləyərək hakimiyyətə gəlməsinin kökləri məhz 2016-cı ilin aprelindən su çəkirdi. Qərbdəki qüvvələr həmin hadisələrdən istifadə edərək Ermənistanı Rusiyanın təsir dairəsindən çıxartmağa çalışırdılar. Nikol Paşinyan günü bugün də davam edən məhz həmin oyunun fiquru idi. Hazırda isə Ermənistan adlı şahmat taxtasında yeni partiya başlayır. Bu ay Paşinyan baş nazir kreslosu ilə vidalaşacaq. Amma müvəqqəti mi, yoxsa bir dəfəlik mi? Əsas sual bax budur. Baş nazirin istefası və növbədən kənar seçkinin keçirilməsi Ermənistanda müharibədən sonra 6 aydır davam edən siyasi böhrandan yeganə çıxış yolu hesab olunurdu. Amma Paşinyan yenidən özünün mənim addımım bloku ilə seçkiyə qatılmaq, qalib gəlmək və qaldığı yerdən davam etmək niyyətindədir. Başqa sözlə, o əslində seçki adı ilə özünə etimad referendumu keçirməklə böhrana son qoymaq istəyir. Alınacaq mı? Əgər iyun ayına nəzərdə tutulan seçkiyə qədər hansısa force major baş verməsə güman ki, bəli. Bu həftə Gallup'ın keçirdiyi sorğunun nəticəsinə görə Paşinyan 31,7% ilə birinci yerdədir. İkinci yerdə gələn Kaçaryanın isə 5,9% reytingi var. Fərq o qədər böyükdür ki, 3 aya aradan qalxması qeyri-mümkün görünür. Dediyimiz kimi, əgər hansısa force major baş verməsə, amma verə bilər. Vacib nüans odur ki, Ermənistanda əhalinin 24,6% heç kimi dəstəkləmir, 20% bu haqda suala cavab verməkdə çətinlik çəkib. Yəni, elektoratın 44,6% kimi böyük hissəsi hələ mövqeyini müəyyənləşdirməyib. Bu kütlə böyük ehtimalla sürprizlər yarada bilər. Belə bir məqamda Paşinyan hökumətinin Rusiya ilə təmaslarının sıxlaşması da maraq doğurur. Aprelin 1-də Xarici İşlər Nazirləri Ara Ayvazyan və Sergey Lavrov bir araya gəlmişdilər. Bir gün sonra Rusiyanın baş nazirinin müavini Aleksey Averçuk Paşinyanla görüşdü. 4 gün sonra isə yenə aprelin 7-də Paşinyan Putinlə görüşmək üçün Moskvaya uçacaq. Ermənistanın baş nazirinin istefa vermək ərəfəsində Putinlə görüşə getməsi maraq doğurmaya bilməz. Aydın məsələdir ki, bu görüşdə mütləq Paşinyanın gələcək siyasi taleyi və ümumiyyətlə taleyi müəyyən oluna bilər. Hazırda Moskva Paşinyan iqtidarının davamına o şərtlə yaşıl ışıq yandıra bilər ki, sülh razılaşmasının şərtlərinin həyata keçməsinə heç bir əngəl törətməsin. Çünki Moskvanın bölgədəki nüfuzu və mövqelərinin möhkəmliyi məhz bundan asılıdır. 10 noyabr razılaşmasını isə hazırda ən vacib və həssas bəndlərindən birini həyata keçirməyin vaxtıdır. Söhbət regionda iqtisadi əlaqələrin bərpasından və nəqliyyat kommunikasiyalarının açılmasından gedir. Bu isə Ermənistan cəmiyyətində bir mənalı qarşılanmır və məlum deyil ki, seçkiyə qədər kommunikasiyalar açılarsa, bu Paşinyanın Karlsın sayağı qayıtmaq üçün getmək planlarına hansı təsiri göstərə bilər? Maraqlı vəziyyət yaranıb. Rusiyanın Paşinyan hakimiyyətinin gələcəyinə müsbət yanaşması üçün o, kommunikasiyaların açılmasını yubatmamalıdır. Kommunikasiyaların açılması isə daxildə Paşinyanın seçki qabağı şanslarına böyük zərbə vura bilər. Bu qapalı dairədən necə çıxılacağı yaxın həftələrdə məlum olacaq. Bu təmaslar fonunda Rusiya prezidenti Vladimir Putinin Azərbaycanlı həmkarı İlham Əliyevlə telefon danışığı olub. Rusiyanın baş nazirinin müavini Aleksandr Averçuk İrəvana getməzdən qabaq Bakıya gəlmişdi. Работа в рамках трёхсторонней рабочей группы идёт успешно. Üç tərəfli işçi qrupu çərçivəsində işlər uğurla gedir. Çox intensiv məsləhətləşmələr aparılır. Bu məsələ barədə mənə vaxtaşırı məruz edirlər. Şadam ki, qəbul edilmiş qərarın düzgün olması təsdiqlənir.
Və ən başlıcası artıq konkret nəticə var. Bildiyimə görə artıq həm əyani, həm də video konferans formatında 5 iclas keçirilib. Beləliklə, müzakirə üçün mövzu var və bu mövzu həm iqtisadi preferensiyalar, həm regional əməkdaşlıq, həm də bizim regionda təhlükəsizliyin və sülhün möhkəmləndirilməsi baxımından vacibdir. Xüsusən ona görə ki, münaqişədən sonraki dövrdə vəziyyət bütövlükdə müsbət istiqamətdə inkişaf edir. Gərginliyin artması riskləri minimaldır. Təbii ki, əməkdaşlıq elementləri nə qədər çox olsa, təhlükəsizlik və sabitlik də bir o qədər möhkəm olacaq. Ona görə də biz bugün həmin məsələləri müzakirə edəcək, sonrakı addımlarımızı və fəaliyyətimizi planlaşdıracağıq. Это мы сегодня эти вопросы мы обсудим и наметим дальнейшие шаги, действия. Bütün bu danışıqlarda Azərbaycanın da ya birbaşa, ya dolayı yolla iştirakı göstərir ki, hazırda iki yox, üç tərəfli proses gedir və Ermənistanda hakimiyyətin taleyindən daha çox regionda 10 noyabr razılaşmasında göstərilən nəqliyyat infrastrukturunun açılması istiqamətində sıx addımlar atılır. Bu haqda dövlət başçımız Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının video konferansında da məlumat vermişdi. Bugün biz artıq çox fəal Zəngəzur dəhlizi üzərində çalışırıq. Naxçıvanda keçirilmiş zirvə görüşündə mən demişdim ki, vaxtilə Zəngəzuru Azərbaycandan alıb Ermənistana birləşdirmək Türk dünyasının coğrafi parçalanmasıydı. Çünki əgər xəritəyə baxsaq, görərik ki, sanki bizim bədənimizə xənçəl saplanmışdır. Türk dünyası parçalanmışdır. İndi Zəngəzur, qədim Azərbaycan torpağı olan Zəngəzur, Türk dünyasının birləşməsi rolunu oynayacaq. Çünki Zəngəzurdan keçən nəqliyyat, kommunikasiya, infrastruktur layihələri bütün Türk dünyasını birləşdirəcək. Eyni zamanda digər ölkələr üçün əlavə imkanlar yaradacaq. O cümlədən Ermənistan üçün. Ermənistanın hal-hazırda onun müttəfiqi olan Rusiya ilə dəmir yolu əlaqəsi yoxdur. Azərbaycan üzərindən bu dəmir yolu əlaqəsi yarana bilər. Kommunikasiyaların açılması münaqişənin həllində növbəti çox vacib addım olacaq. Çünki atəşkəs hələ sülh demək deyil, amma iqtisadi əlaqələr artıq sülhün ilk əlamətləri kimi qəbul edilə bilər. Məhz bu mərhələ təsdiqləyəcək ki, doğrudan da Canab Əliyevin dediyi kimi münaqişə artıq yoxdur. Və Ermənistanın günü bu gündə davam eləyən münaqişə Minsk qrupunun çərçivəsində həll olunmalıdır tələbi, özü-özünə mənasızlaşaraq aradan qalxacaq. Minsk qrupu demişkən, bu həftə onun Amerikadan olan keçmiş həmsədri Richard Hoglandın maraqlı bir məqaləsi yayımlandı. Konfliktlərin həllinin Beynəlxalq Mərkəzinin saytında dərc olunan yazıda səfir Hogland son dərəcə maraqlı etiraflar eləyir. Minsk qrupunun hansısa rolu qalır mı? Həmin qrupun Amerikadan olan keçmiş həmsədri Richard Hoglandın bu həftə dərc olunan məqaləsi belə adlanır. O, özünün qoyduğu suala qısaca belə cavab verir. Hansı tərəfdən baxmağımızdan asılıdır? Ermənistan tərəfdən baxsanız, hə. Azərbaycan tərəfdən baxsanız, yox. Sonrası daha maraqlıdır. Lap tutaq ki, Ermənistan tərəfdən baxanda Minsk qrupunun hansısa rolu görünə bilər. Yaxşı, o bu rolu həyata keçirməyə qadirdimi? Hoxland yazır. Düzünü desəm, həmsədir vəzifəsi təklif olunanda mən əvvəlcə tərəddüd etdim. Niyə? Çünki dövlət departamentində bu vəzifəyə karyerada irəliləyiş kimi baxmırdılar. Oraya təqaüdə hazırlaşan ya da səfir vəzifəsi gözləyən diplomatları təyin edirdilər ki, vaxtı keçsin. Statın sonu. İndi aydın olur ki, niyə Minsk qrupu bu qədər bivic və yararsız imiş? Əgər Amerikanın oradakı həmsədri postuna münasibət bu cür urvatsız olubsa, başqa nə gözləməyə dəyərdi ki? Daha sonra isə Richard Hoxland özünün kəşməkeşli, çətin həmsədir həyatını belə təsvir edir. Diplomat həyatı deyəndə insanların ağlına nə gəlirsə eynən onu yaşayırdıq. 5 ulduzlu otellərdə içində müxtəlif içkilərlə dolu barı olan xüsusi nömrələr ixtiyarımıza verilirdi. Getdiyimiz şəhərlərdə dərhal ən yaxşı restoranları soruşurduq. Adam qeyri-ixtiyarı burnunuzdan gəlsin demək istəyir. Bu minvalla Minsk qrupu əvvəlcə Madrid prinsiplərini hazırlayıb. Sonra Lavrov onu cüzi dəyişdiyindən Lavrov planı adlanıb. Hoxland yazır ki, bundan sonra Rusiyalı həmkarı Igor Popovdan soruşub. Əgər Kreml razılıq versə, Bakı ilə İrəvan həqiqətən bu planın tətbiqi ilə razılaşacaqlarmı? Popov səmimi şəkildə cavab verib. Əlbəttə yox.
Bütün bunları oxuduqca heyrətə gəlirsən ki, Minsk qrupu nə qədər mənasız, qeyri-ciddi, özü öz işinə inanmayan boş bir qurum imiş. Bunu Hoxlandın özü də etiraf edərək lap sonda yazır. Əgər Minsk qrupu öz missiyasını müəyyənləşdirə bilməsə, beynəlxalq diplomatiyanın bataqlığına çevriləcək. Belə çıxır ki, Minsk qrupu hələ indi missiyasını müəyyənləşdirməlidir. Oh my God, Mr. Hoxland. Bütün bunları indiyə qədər Azərbaycanın prezidenti də açıq şəkildə deyirdi. Bu həftə də təkrarladı. Faktik olaraq səfir Hoxland elə cənab Əliyevin dediklərini təsdiqləyir. Özü də bu formada. Biz anlayırdıq ki, o düz deyir. Sadəcə etiraf eləmirdik. 1992-ci ildə məsələnin həlli ilə bağlı ATƏT-in Minsk qrupu yaradılmışdır və 28 il ərzində fəaliyyət göstərsə də nəticə olmamışdır. Minsk qrupunun nəticəsi sıfıra bərabər olmuşdur. Halbuki Minsk qrupuna həmsərdlik edən ölkələr dünyanın aparıcı ölkələridir. Nüvə dövlətlərdir. BMT Təhlükəsizlik Şurasının daimi üzvləridir. Və əlbəttə ki, Ermənistana qarşı işğalla bağlı ciddi təzyiq göstərilsəydi və Azərbaycandan tələbi nəzərə alınıb sanksiyalar tətbiq edilsəydi, məsələ çoxdan sülh yolu ilə öz həllini tapa bilərdi. Əfsuslar olsun ki, bu baş vermədi. Əksinə, məsələnin dondurulması istiqamətində addımlar atılmışdır. Bəli, Minsk qrupu artıq o vaxt mənasız idi, indi isə konkret olaraq geosiyasi atavizmə dönüb. Bununla yanaşı, Minsk qrupunun taleyi ilə bağlı dərk edilməsi vacib bir məsələ var. O budur ki, hazırda erməni tərəfin Qarabağın statusu dediyi uydurma məsələnin taleyi ilə Minsk qrupunun taleyi arasında haradasa maraqlı bir bərabərlik işarəsi qoymaq olar. Minsk qrupu mənasız quruma çevrildikcə, onunla eyni dərəcədə Qarabağın statusu da mənasız sualla çevrilir. Azərbaycanın bu məsələdə tutduğu mövqeyi hazırda çox ağıllı yanaşmadı. Problem yoxdursa, onun müzakirəsi də yoxdur. Qarabağın statusu adlı bir problem isə yoxdur. Diplomatiyada və siyasətdə başqa bir maraqlı vəziyyət də odur ki, Azərbaycan hazırda böyük məharətlə bunu yaratmaqdadır. Əgər hansısa sualın müzakirəsi üçün format, platforma yoxdursa, demək o sualın özü də mövcud deyil. Qarabağın statusu adlı uydurma problemi biz həm də bu cür ortadan çıxarırıq. Həmin məsələ Minsk qrupu çərçivəsində müzakirə olunmalı idi, amma artıq sualın özü qalmadığı üçün Minsk qrupu yoxdur. Minsk qrupu olmadığı üçün də sualı yenidən qaldırmağa platforma mövcud deyil. İndi qarşıda başqa böyük vacib işlər var. Qarşıdakı illərdə onların həm özünü, həm də nəticələrini görmək üçün isə səbirli və möhkəm olmaq lazımdır. Möhkəm olun.